Hər kəs salamlayıram, hər vaxtınız xeyir olsun. Bugünkü dərsimizdə, bugünkü videomuzda biz koftada və yaxud da paltarın ön hissəsində ürək yaxa və çiyinlərdə büzmənin alınmasını öyrənəcəyik. Bunun üçün bizdə yəni bədən ölçüləridir. Bədən ölçüləri ilə yəni, yenə də mən ölçüyə salacağım və mən bugün gördüyünüz kimi ağ parçadan istifadə edirəm. Sizə görsün və bugün ruçka ilə çəkəcəm. Yəni siz heç vaxt parçanın üzərinə ruçka vurmayın. Mən videoda aydın görünsün deyə bugün ruçkadan istifadə edəcəm. Və bunun üçün əvvəlcə biz çiyini büzməli paltarın alınması üçün əvvəlcə çiyini büzməli paltarın alınması üçün ön hissədə tikiş salacağıq. Yəni həmişə ön hissəyə tikiş salmırıq və bunun üçün 2 sm zapas götürürük ön hissədə. Önün orta hissəsində. Və buna əvvəlcə bu işi gördük, yəni 2 sm-imizi qeyd edirik və ondan sonra yəni yuxarıdakı düz xəttimizi çəkirik, nəzarət xəttidir bu, nəzarət xəttimizi çəkdikdən sonra 7.5 boyunu yenə də qeyd edirik və ondan sonra 5 sm düşürük. 14 sm, 5 sm düşəndən sonra, yəni 14 sm çiyinimizi qeyd edirik. Çiyinimizi də tapdıqdan sonra sinənin ölçüsü, qoldurunu tapmaq üçün sinənin ölçüsü 36-dır. 18-i qeyd edirik burada və 18 orta xəttdən, yəni bu hissədən yox, götürdüyümüz bu xəttdən, çünki biz tikişi bura salacaq. Bu xəttdən yenə 18 götürürəm və hər iki tərəfə yenə də 4 sm qeyd edirəm və siz bunu silinən mil kimi mən bu 4 xəttlərdə çəkirəm, yəni nədən çəkdim deməyin, ölçüka da olsa, mən bundan sonra istifadə eləmədiyim üçün çəkirəm və 45 sm uzunluğu götürürəm, koftanın uzunluğu 45 sm-dir. Qol dibini tapdıqdan sonra döşə qədər məsafəmiz, döşə qədər 26 sm. 26 sm-də qeyd edirik və döş xəttimizi tapırıq və 90 sm bölmüşük 4 yeri 22.5 sm yenə də bu xəttimizdən çəkdiyimiz xəttdən qoyuruq 22.5 qeyd edirik və aşağıda da belimiz 18-də 3 sm-də vitiş qapağın gəlirik 21. Bunları elədikdən sonra bu döş xəttin qol dibi ilə birləşdirirəm və sonra döş xəttin bel hissəyi ilə birləşdirirəm. Yəni, mən bu gün vitişkanda çəkəcəm. Düzdür, vitişkanda keçmişik, amma yenə də təkrar olsun deyə. Təkrar, necə deyərlər, biliyin anasıdır və təkrar olsun deyə yenə mən vitişkanı bir daha sizə göstərəcəm. 3 sm və döş hissədən 3-4 sm aşağıya vitişkanı qeyd edirəm. Vitişkanı çəkdim. Və bizim əsas məsələ budur ki, mən bu hissədə ürək yaxa alacaq, ancaq gördüyünüz kimi mən burada bir ürək yaxa şəkli çəkib və onu kəsməyəcəm. Biz bu xətti, gördünüz bu dikiş payından və beləcə bu xətti kəsəcəm və biz burada bu hissəni çiyinə büzməyə verib və burada həm ürək yaxa, həm də çiyində büzmələr alacaq. Və bunun üçün mən bunu indi kəsəndən sonra burada da zapas qoymuşuq. Bunu kəsəndən sonra maşında tikib sizə göstərəcəm.
Maşında da dikəndə bu hissiyə mən maşından sap çəkəcəm və bu sapı iki büzümə çəkəcəm və iki dənə indi onu inşallah çəkəndən sonra sizə göstərəcəm. Gördüyünüz kimi yaxa kəsmədim. Yalnızca bu orta xətti kəsəcəm. Bu orta hissəni və bunu da dikdikdən sonra indi maşına girib, maşında bu hissəyə tikiş çəkəcəm. Gördüyünüz kimi buradan bu ürək yaxa, üçgünc yaxanı almaq üçün 18 cm boyunun düşüklüyüdür və mən burada 18 cm qeyd edirəm. İndi mən bu hissədən bu hissəni tikəcəm. Gördüyünüz kimi mən bura 2 dənə tikiş tikdim. Çünki əgər düzmələrinizin yaxşı durmağını istəyirsinizsə, gözəl görsəməyə, həmişə 2 tikiş çəkin və 2 tikişi. Bu tikdiyiniz ön üstə yox, maşının tikdiyi alt tikişi. Belə ikisini də bir yerdə əlinizdə tutun və başlayın onu büzməyə. Və bunu belə biz büzəcəyik və bizdə həm ürək yaxa alınacaq, həm də çiyin büzməli olacaq. Gördüyünüz kimi mən əvvəlcə bu orta tikişi tikdim. Ondan sonra büzmə 2 dənə tikiş tikdim və 2 tikişi çörnük tərəfdən olan tərəfdən büzdüm. Çünki yuxarıdakı tikişləri büzəndə qırılır, yaxşı gəlmir. Və 2 çapı birdən tutun və çiyinlərə büzmə salın. Və gördüyünüz kimi ürək yaxa alındı. Siz fikirləşə bilərsiniz ki, nədən mən büzmə payını orta hissədən qoydum və çiyindən qoymadım. Əgər siz bunu çiyindən qoysanız, qol dibini belə böyük götürəcəksiniz və bu qol dibi də qırışlar alınacaq və qol dibi yerində durmayacaq. Ona görə ən gözəli, buradan büzmə verməyə ehtiyac yoxdur, yəni artıq pay verməyə. Bu oyundakı hissə bəs eləyir və belə də gözəl ürək yaxa alınır. Və istəsəniz, görürsünüz, mən burada mirvarilər qoymuşam. Bu tikiş hissəyə istədiyiniz şeydən bəzəklər qoya bilərsiniz. Yəni, bəzək mirvarı tikə bilərsiniz. Ürəyiniz nə istəsə, yəni belə tikişlərlə də bəzək şeylərini də bəzəyə bilərsiniz. Və beləliklə, diqqətinizə görə çox sağ olun, fikirlərinizi yazırsınız. Çox təşəkkür edirəm yazdığınız o gözəl sözlər üçün və fikirlərinizi yazmağı çox istəyirəm, çox da sevinirəm. Çox sağ olun, hər kəsə təşəkkür edirəm.